Ermənistan ordusunun əskərlərinin İkinci Qarabağ savaşı ilə bağlı mütəhiş xatirələri bu dəfə Riyanovstidə dərj edilib. Saytın əməkdaşı Xankəndiyə gəlib, erməni əskərlərdən reportaj hazırlayıb, təbii ki, tərifləyib. Məğlub əskərlərin harasını tərifləyib və nəyindən heyranlanıb? Bu suala müəllif də cavab axtarıb. Daha doğrusu, tərifini göylərə qaldırdığı əskərlər haqqında oxuyan oxucuda bəs niyə rüsvayçı şəkildə Məğlub oldular sualının da yaranacağını təxmin etdiyindən o sualla cavab verməyə çalışıb. Əvvəlcə heyranlıkla soruşub: "Bu 30 ildə işğalda saxlanılan ərazilər niyə bunkerlərlə dolu qalaya, minalanmış sahilərə çevrilməyib? Möhkəmləndirilmiş və müasir siqnalizasiya ilə təziz edilmiş səngərlər qurulmayıb?" Bu mənada Ermənlərin xarabazara çevirdiyi torpaqlarımızda Təhlükəsizlik zonası adlandırdıqları ərazilərdə hər 3 kilometrdən bir gücləndirilmiş 4 qat müdafiə xətti göz önünə gəlir. Müdafiə xətləri arasında yollar, digər xətlərdən əvvəlki xətləri hədəftə saxlayan silahlar, yəni 1-ci süngər əldən verildiyi halda 2-ci süngərə çəkilən ermənlər 1-ci süngəri ələ keçirən əskərləri rahat hədəfə ala bilərdilər. Bu isə 2 qat değildi, məhz 4 qat idi bunçerlər məhv edilmiş yaşayış şəhərlərimizdə bütün ərazilərin minalanması, təhlükəli tələlər saysız hesabsızdır. Bütün bunları hələ bu yay ermənilər böyük fəxrətlə peyk görüntüləri ilə paylaşır və meydan oxuyurdular. Alınmaz qala düzəltiklərini sayırdılar. Ancaq bütün bunları nə Riyanovistinin əməkdaşı xatırlayır, nə də ermən əskərlər. Erməni əskərlər jurnalistin bu sualına cavab olaraq bildirirlər ki, Yəqin maliyyə çatmayıb, sahələrin minalanmasına, bunkerlərin tikilməsinə və s. Hə, bir də sursat hazırlığını xatırlayır erməni əsgərlər. Bu sözdən sonra Azərbaycan Müdafiə Nazirliyinin yaydığı və ermənilərdən götürülən qənimətləri yada salmamaq olmaz. Elə rus mediyası özü yazmışdı ki, Azərbaycan ordusu Qarabağda işlətdiyi hərbi sursatdan düz 4 dəfə artıqını ermənilərdən qənimət olaraq götürdü və buna aid video materialları da təqdim etmişdilər. Erməni əskirlər deyir ki, dəqiq atəşlə Azərbaycan ordusunu darmadağın etməyə hazır idilər, edirdilər də. Ancaq terrorçu dronlar imkan verməyib. Beləliklə gəlib çıxırla dronların üzərinə. Yəni müasir texnika yoxsa Azərbaycan əskərinə qalıb gələrdilər. Reportaj davam etdikcə isə əskirlərin açıqlamaları bir-birini təkzib etməyə başlayır. Bəlli olur ki, tam müdafiə sursat ermən əsgərlərinin yüksək döyüş hazırlığı, eyni zamanda dünyanın ən güclü ölkələrində yaşayan və həmin ölkələrin ordusunda xidmət edən təcrübəli ermənilərin Ermənistan'a axışması ilə əsl peşəkar dünya erməniləri ordusu, məs bu cürdə adlandırırlar, varmış. Bu lənətə gəlmiş dronlarsa hər şeyi məhv edib. Erməni əsgərlər deyir, dronlardan qaçmaq mümkün deyildi. Müharibənin gedişində topların raket sistemlərinin yanında düzəltdikləri yeraltı sığınacaqlara qaçmağa ən yaxşı halda 7 saniyə fürsət olurdu. 7 saniyə isə sığınacağa çatıp Azərbaycan dronundan gizlənmək üçün çox azdır. Daha sonra isə reportajın ən maraqlı hissəsi gəlir. Erməni əsgərlər Azərbaycan ordusunun döyüş ruhuna toxunurlar. Təxminən 400 əsgərlə hücuma keçmişdilər. Vurduq, ardından 2 qat, 3 qat güclə gəldilər. Bir ölənin yerini ikisi, üçü tuturdu. Güllə vururduq, sanki ağrı hiss etmirdilər. Zombi kimi üstümüzə gəlirdilər. Erməni əsgərlər bunu izah etməyə çalışırlar. Heç vaxt belə bir halla üzləşmədiklərini bildirib, iddia edirlər ki, Azərbaycan əsgərləri narkotikdən istifadə edib. Başqa cür yaralı halda zombi kimi hücuma keçməyin izahı yoxdur. Ötən gündə Erməni mediasına danışmışdı Ermən əskirləri. Onlar da heyrätlərini bu cür bildirmişdilər. Azərbaycan əskirləri dəniz dalğası kimi gəlirdi və ikinci dalğa birinciyədən daha güclü olurdu. Azərbaycan əskirləri çiyinindən, hətta sinəsindən yaralırdı, ancaq qanı axı-axı hücum edirdi. Onlar sanki Terminator idilər, deyir Ermənlər bizim əskərlərimiz haqqında. Şah hücumu barədə Ermən əskirlərinin açıqlamaları da diqqət çəkicidi. Onlar deyirdilər ki, Azərbaycan əsgərlərini qanları axı-axa, şəhidlərini çiyinlərininə alaraq qayaları dırmışıb Şuşa'ya girdilər. Anlaya bilmirlər, cah düşünürlər. Hər bir əsgərimizə Morfi paylamışıq, döyüşdən qabaq vururmuş, vururmuşlar. Cah deyirlər narkotik təsirində idilər, cah deyirlər. Azərbaycan əsgərlərinə nə etmişdilərsə, dəli olmuşdular. Askərlərimiz zombi kimi, Terminator kimi, robot kimi, dalğa kimi Ermənlərin üstünə gediblər. Bu sözlər Ermənlərin özlərinin təyidir. Başa düşə bilmirlər bunun səbəbini, heç vaxt da başa düşə bilməyəcəklər, çünki heç vaxt vətənləri olmayıb və vətən üçün savaşmayıblar. Onlar heç vaxt anlamayacaq ki, texnika minaya düşüb hücum lənciməsindəyə. Askərlərimiz minalı sahələrdə özləri qabağa düşüblər özləri qəsdən minanın üstünə çıxıblar ki, texnikalar məhv olmasın, təki hücum yavaşımasın. Onlar heç vaxt anlaya biləcək ki, yaralı halda hücumu davam etdirməyin adı illərlə yığılıb qalan işğal lənətindən qurtulmaq, bütün dünyaya kim olduğumuzu göstərməkdir. Xocalı qısasıdır, şüha həsrətidir, Qarabağ sevdasıdır. Ermənlər bunu heç vaxt dərk etməyəcəklər. Ona görə şoka düşə bilər, ona görə heyranətə gəliblər. Bu bədbəxtlər Şuşa boz şəhərdir deyənlər hardan qansınlar ki, müqəddəs Şuşa-ya hücum edəndə əskərlərimiz bir-birinə and veriblər: "Şəhid olsam nəşimi özünlə apar, Şuşa-nı görüm" deyə. Bu bədbəxtlər hardan bilsin ki, Şuşa müqəddəsliyini murdarlardan təmizləmək üçün hücum edən əskərlərimiz bədənlə, cisimlə deyil ruhla gedirdilər. Bu ruhlar ordusunun qarşısında kimsə dayana bilməzdi, kimsə əskərlərimizin yaddaşından parçalar yayılır tez-tez. Bir dəstəni kəndə hücum etməyə göndərirlər. Az sonra arxalarınca dəstək qrupu gəlir və bunları tapa bilmir. Axtarırlar, axtarırlar, əsəbləşirlər. Xeyli gedəndən sonra qarşıda tapırlar və bunlara deyirlər ki, "Hara gedirsiniz? Dayanın. Sizə bu kəndə al deyiblər." dördcəndə almasız hələ də gedirsiniz, texnikalar vurulur. Şoya gedən yolu məhf olmuş zirehli maşınlar bağlayır və texnika ilə birgə piyada qüvvələri hücum etsin deyə 20 yaşlı bir gənc Urala, tanka yox, məhz Urala oturub o məhf olmuş texnikaları bir-bir vurub yoldan çıxarır. Yolu təmizləyir və son anda özü vurulanda da dayanmır. Uralı yoldan çıxarıb aşırır ki, yolu kəsməsin. Arxaçınca Ordumuz gələ bilsin. Hücum qüvvələrindən öncə gedən xüsusi təyinatlı heyranlıkla danışır. Biz öndə gedirdik. Ala ala, dağda dağda. Arxamızca qüvvələr gəlib aldığımız yerləri təmizləyir, yerləşirdi. Ancaq hiss edirdik ki, bizdən əvvəl sanki gedənlər var. Kim idi onlar? Heç vaxt onları görmədik. Sanki duman idi, yel idilər. Önümüzdə sanki təmizləyirdilər və, və biz anlaya bilmirdik ki, Bizdən qabaqdakı bu izlər nədir? Axı tapşırıqla öndə biz getməli idi. O qədərdir bu cür heyrätamiz döyüş hadisələri ki, ordumuz bir külək kimi, qasırğa kimi, tufan kimi, dalğa kimi vətən üçün, yurd üçün savaşırdı. Küləyə, qasırğaya, tufana dönən əskərin qarşısında nə dayaña bilər ki? Ermənilər ona görə şokdadır. Döyüşdə olan erməni əskərlərə ona görə reabilitasiya kursları təyin edilib. Bunun adı vətən sevgisidir. Ermənlər bilməz. Bunun adı türk qüdrətidir. Bunu isə ermənlər çox yaxşı bilir. Sadəcə yeni nəslə unudturmuşdular. Onlara xatırlatdıq bunu. Yaşasın Türkiyə, Paxtistan, Azərbaycan qardaşlığı. Var olsun Azərbaycan dövləti.